Demek İbn Baz rahimehullah buyurur ki, deyir ki, İslam ədəbləriylə ədəblənmək. İndi o ədəbləri zikr edir şeyh. Deyir ki, İslam ədəbləriylə ədəblənmək dedikdə, onlardan birinci başlıncası salam vermək. Sonra deyir, güləriz olmaq. Sonra deyir, sağ əllə yemək, sağ əllə içmək. Sonra deyir, yeməyə başladığın zaman bismillah demək. Sonra deyir, yeməyi bitirdikdən sonra elhamdülillah demək. Sonra deyir ki, asqırdıqdan sonra elhamdülillah demək. Və asqıranın elhamdülillah dediyini eşidən müsəlman ona yarhamukallah deməsi. Və sonra şeyx gətirir ki, xəstəni ziyarət etmək. Sonra cənazəni yuyulmasında və onun namazında və onun dəfnində iştirak etmək. Sonra gətirir ki, başqa bunun kimi İslamda gələn başqa ədəbləri saymaq olar və onlardan biri deyir şeyx, məhcidə girdiyin zaman sağ ayaqla girmək. Məhciddən çıxdığın zaman sol ayaqla çıxmaq. Ayaq yoluna girdiğin zaman sol ayağından girmek. Ayaq yolundan çıktığın zaman sağ ayağından çıkmak. Sonra getirir ki, seferde olan edepler var. Ve sefere çıkan insanın üzerine düşen bazı şeyler var ki, gerek insan seferde olduğu zaman bu şeylere riayet etsin, dikkat etsin. Ve hemçinin deyir, valideynlerin haklarını korumak. Qohum əqrabanın hakkını korumak. Qonşuların hakkını korumak. Böyüklərə hörmət etmək, kiçiklərə rəhm etmək, sonra gətirir ki, övladı dünyaya gələn insanları təbrik etmək, sonra deyir, evlənən gəncləri mübarək olmalarını Allahdan istəmək, onları təbrikləmək və bunun kimi, istər paltar giyindiyin, paltar soyunduğun zaman olan başqa bunun kimi deyir, ədəbləri bura zikr etmək olar, deyir şeyx. Sonra Şeyh İbn Abdülmuhsin el-Bedr Hafizahullah Şeyh'in bu yukarıda saydığımız bu kelimelerini şerh ederek başlayır ki Şeyh deyir hakikaten deyir şeriat İslam şeriatı bütün kamil edepleri özünde deyir cem etmiştir. İslam deyildiği zaman ne nezere ne ağla gelir bilinciyi kardeşler. İslam deyildiği zaman ağla gələn bütün en güzel, kamil, əxlaqi dəyər və ədəblər deməkdir. İslam her şeyden uca, her şeyden pak, her şeyden temiz, her şeyden ədalətli. Hökümleriyle, əhkamlarıyla, qadağa və əmirleriyle, her bir şeyle İslamdan təmizi, İslamdan ucası, İslamdan pakı olabilmez. Çünkü niye? Çünkü ona göre ki Allahu Teala bu İslam'ı bizim için beğenip seçmiştir. Allahu Teala buyurur. El yevme ekmeltu lekum dinekum. Bugün sizin dininizi ne ettim? Kamilleştirdim. Ve etmemtu aleykum ni'meti. Ve sizin üzerinizde olan nimetimi tamamladım. وَرَضِيْتُ لَكُمُ الْاِسْلَامَ د۪ينَ Ve sizin için İslam dinini beğenip seçtim. Allah-u Teala kulları için en balacı olanı, değersiz olanı asla seçmez. Eğer Allah-u Teala bizler için İslam dinini beğenip seçmişse, bizim için en hayırlı olanı seçmiştir mühterem Müslümanlar. Ona göre kim hoşbaxtçılık istiyor, kim rahatçılık istiyor, kim firavan, emin amanlık istiyor, kim kurtuluş istiyor, kim dünya ve ahiret hoşbaxtçılığını istiyorsa, vallahi ve billahi ve tallahi İslam'dan gayrisinde tapabilmez. Asla. Sonra şeyh devam edir ki, deyir, hakikaten bizim dinimiz en güzel ahlakları ve edepleri özünde kamil etmiş, cem etmiştir. Ve Müslüman insan bütün davranışlarında kamil, edep, ahlak değerlerini yerine getirmelidir. Valideynleriyle olan davranışında, komşularıyla olan davranışında, kohumlarıyla olan davranışında, algı, satkıda olan davranışında, ve müəllimin tələbəsi ilə
tələbənin müəllimi ilə qarşı olan rəftarında, evdən çıxanda, evə girəndə olan rəftarında, məhcidə girəndə, məhciddən çıxandakı ədəblərini riayət etməsində, cəmiyyət arasında olanda etdiyi etməsi lazım olan ədəbləri qoruyub saxlamasında, oturuşuna, duruşuna, gəzişinə, davranışına, nitkinə diqqət etməsində, İslam dini görün nə əzəmətli dindir ki, bizə bütün sahələrdə necə rəftar etməyimizi, necə davranmağımızı, necə ədəb-əxlaq dəyərlərini qiymətləndirib onu əmələ, həyata keçirməyimizi bizə öyrətmişdir möhtərəm müsəlmanlar. Ona görə İslamdan əzəmətli başqa bir din yoxdur. Zaten Allahu Teala'nın indində İslam'dan başka bir dinin değeri ve İslam'dan başka bir dinin kabul olunmaması vardır. Çünkü Allahu Teala İslam'dan gayrisini kabul etmir. Allahu Ekber. Eğer bir gün, bugün bizler İslam dininin nümayəndələri isə, onda gəlin İslam'dan bize tələb etdiyi bu əxlaqi ədəbi, əxlaqlı ədəb rəftarlarına, davranışlarına lazımınca qiyməti verək və onu həyatımızda yaşayaq. Və həmçinin şeyx deyir ki, İbn Baz rahiməhullah deyir, burada deyir, bəzi ədəbləri bizə deyir, zikr etmişdir. Yəni şeyxin burada deyir, zikr etdiyi ədəblər o demək deyil ki, İslam təkcə bunlarla təhdid, bunlarla yetərli kifayətlənmişdir. Xeyr. Şeyh bəzilərini müxtəsər şəkildə deyir, bizə burada zikr etmişdir. Bunlardan birincisi deyir, salamı yaymaq. Peyğəmbər sallallahu aleyhi ve sellem mühtəşəm bir hədis-i şərifində belə buyurur. Lə tədxulul cənnətə həttə tu'minu və lə tu'minu həttə təhəbbu. Əfələ ədullukum alə şeyin izə fəaltumuhu təhəbəqtum əfşüs sələmə beynəkum. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, siz cennete dahil olmazsınız iman etmedikçe. İman etmezsiniz birbirinizi sevmedikçe. Size öyle bir şey hakkında haber verin mi ki deyir, siz eğer onu ettiğiniz zaman birbirinizi sevesiniz. Efşus selame beynekum, aranızdan salamı yayın. Demek aramızda salamı yaymağımız bizim birbirimizi sevməyimizə səbəbdir. Və bir-birimizi sevməyimiz Allaha dost doğru şəkildə iman etməyimiz üçün səbəbdir. Və Allah-u Teala-yə kim dost doğru şəkildə iman edərsə, o cənnətə daxil olanlardan olar. Allah-u Teala bizi onlardan etsin. Sonra, həqiqətən salamı insanlar arasında yaymağın olduqca əzəmətli faydaları vardır. Bizlərin bildiyimiz, bilmədiyimiz. Çox təəssüflər olsun ki, günümüzdə bəzi insanlar yalnız tanıdıqlarına salam verirlər. Tanımadıqlarına salam vermirlər. Amma bizim dinimiz bizə tanıdığımız, tanımadığımız hər kəsə salamı yaymağımızı bizə buyurmuşdur. Ona görə İslam dini ən əzəmətli, ən uca və ən pak dindir möhtərəm müsəlmanlar. Sonra Peyğəmbərimiz şeyx gətirir ki, gülərüzlü olmağımız. Çünki gülərüzlü olmağımız İslami ədəblərdəndir. Ona görə ki, baxın, çünki bunu Peyğəmbər sallallahu aleyhi və səlləm bizdən tələb etmişdir. Və buyurmuşdur ki, İbtisəmukə alə vəchi əxikə sadaqa. Ola bilər bir insan sədəqə verməyə gücü olmasın, parası pulu imkanı olmasın. Amma Peyğəmbər sallallahu aleyhi və səlləm bizə buyurur ki, sən müsəlman qardaşlarına qarşı gülərüzlü olmağın onlara sədəqə vermən kimidir. Allahu Akbar, İbtisəmukə alə vəchi əxikə sadaqa. Qardaşlığın üzünə gülümsəməyin ona sədəqə vermiş kimi olursan. Allahu Akbar, harada var belə əzəmətli din? Harada tapa bilərik belə mükəmməl dini qardaşlar? Vallahi heç bir yerdə. İslamdan kənarda kim xoşbəxtçilik axtarırsa, o həqiqi həlak olmuşlardandır. Həmçinin bir müsəlmanın üzərinə gülərüzlü olmağımızı biz küçümsəməyək.
Çünkü Peygamber sallallahu aleyhi ve sellem buyurur: "La tahkiranne minel ma'rufi şey'e." Ettiğiniz yaxşılıkları asla küçümsemeyin. Küçük görmeyin. Küçük görmeyin. Ona göre İbn-i Kayyım rahimahullah bu güzel deyir. Hakikaten deyir. O dağlar ki var, onu uca dağlar kimi görünür size. Elə bilmeyin o dağlar elədir. O dağlar hırda daşlardan yaranmıştır. Bəli, insan o hırda özü gözünde balaca gördüğü sevaplar ola bilər ki, kıyamet günü onun karşısına dağlar boyda sevaplarla çıksın. İnsan az bir sədəqe verdiği zaman o sədəqəni küçümsəmə, küçük görmə. Ola bilər minlərlə, milyonlarla sədəqə verən insanların sədəqəsindənsə, sənin yarım xurma belə verdiyin sədəqə Allahın endində daha qabul olar. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Təsaddaqu lillahi və ləu bi qalil." Allah yolunda az olsa belə deyir, sədəqə verin. "Fə innəl qalilə indəllahi kəfir." Həqiqətən sizin o az verdiyiniz sədəqələr Allahın endində böyükdür. Küçümsəmə heç vaxt yaxşı olan əməlləri. Et, öyrət, əməl et və onu yaşa. Və həmçinin şeyx deyir ki, sağ əllə yemək və sağ əllə içmək. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm bizə sol əllə yeməyi və sol əllə içməyi qadağan etmişdir. Və buyurmuşdur ki, həqiqətən sol əllə şeytan yiyər, sol əllə şeytan içər. Ona görə bizlərə vacib olan odur ki, möhtərəm müsəlmanlar, şeytanın bizə əmr etdiyi şeylərə gərək müxalif olaq. Bu da bizim şeytana qarşı istifadə etdiyimiz ən böyük silahlardandır. Şeytana qarşı mümin silahlanmalıdır. Şeytana qarşı müsəlmanın ən böyük silahlarından da biri şeytanın insana əmr etdiyi şeyin əksini etməlidir. Şeytan bizdən istəyir ki, sol əllə yeyək. Şeytan bizdən istəyir ki, sol əllə içək. Amma bizlər sağ əllə yeməli və sağ əllə içməliyik ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olanlardan olaq. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: "Lə təəkulu biş şimal. فَإِنَّ الشَّيْطَانَ يَأْكُلُ بِالشِّمَالِ." Sol elden yemeyin. Həqiqətən şeytan sol elden yeyər. Ve sonra şeyh burada zikredir ki, insan yemeye başladığı zaman Bismillah demesi ve yemeği bitirdikten sonra Elhamdülillah demesi. Ve həqiqətən insanın yemeye başladığı zaman Bismillah diyerek yemesi, necə ki Peygamber sallallahu aleyhi ve sellem bir uşaqla yemək yediyi zaman ona belə buyurur: "Ya Qudəm, ey oğulcığaz, sən millah, yeməyə başladığın zaman bismillah de. Və kul bi yəminik, sağ əlinlə ye. Və kul mimmə yəlik, və önündən ye." Bu bizim İslam dininin bizə öyrətdiyi ədəblərdir möhtərəm müsəlmanlar. Əgər bir ortaya qoyulan ümumi qabdan yemək yeyirsənsə, o zaman bismillah deməli, önündən yeməli və sağ əlindən yeməlisən. Görün, nə gözəl əxlaqi ədəbdir bu. Allahu Akbar. Və həmçinin insan yeməkdən qutardığı zaman Elhamdülillah deməsi. Peyğəmbər sallallahu aleyhi və səlləm bir hədisində belə buyurur: "Deyir, həqiqətən deyir, Allahu Teala o quldan deyir razı olar ki, o yediği zaman yeyib bitirdikdən sonra Elhamdülillah deyər və su içdikdən sonra Elhamdülillah deyər. Allah o quldan razı olar," deyir Peyğəmbər sallallahu aleyhi ve sellem. İmam Əhməd ibn Həmbəl rahiməhullah, İmam İbnül Qayyim rahimahullah Zadul Miad kitabında İmam Əhməd İbn Həmbəl rahimahullahdan gətirir ki, deyir ki, əgər yeməkdə, yemək üzərində dörd şey kamil olarsa, dörd şey cəm olarsa, o yemək tam olar, kamil olar, bərəkətli olar. Birinci, yeməyə başladığın zaman bismillah deyərsən sən. İkinci, yeməyi bitirdikdən sonra elhamdülillah deyərsən sən. Üçüncü, yeməyə çoxlu əllər daxil olarsa, yəni bu da ədəblərdəndir ki, yemək əgər
4-5 nefer veya çok insanlar varsa süfreye koyulan yemek bir kaptan yiyilmesi sünnettir. O kabın içerisine ne kadar el girerse o yemek o kadar bereketli olar. Dördüncü, o yiyilen yemeğin halal olan kazancdan elde edilmesi. Halal yolla kazanılması. Bu dört şey eğer yemek üzerinde olarsa o yemek tam olar, kamil olar, bereketli olar ve devamiyetli olar. Allah tevfik versin. Amin. Sonra şeyh getirir ki askırdıktan sonra elhamdülillah demek. Ve askıran insan eğer elhamdülillah derse yanındaki yarhamukallah demesi. Ebu Hureyre radıyallahu anhudan gelen hadiste Peygamber sallallahu aleyhi ve sellem böyle buyurur. Allahu Teala diyor askıranı askırmağı sever. Allahu Teala askırmağı sever. Esnemeyi ise sevmez. Esnemeyi sevmez. Eğer diyor sizden birisi askırarsa Allahu Teala'ya hemd ederse onun yanında onu eşiden insanın üzerine düşen haktı ki diyor Peygamber sallallahu aleyhi ve sellem ona yarhamukallah desin. Ama esnemeye gelince diyor Peygamber sallallahu aleyhi ve sellem o şeytandandır. Ve sizden biriniz esnediği zaman onu karşısına alsın. Ve esnediği zaman diyor ses çıkartmasın. Esneyen insanlar bazen görürsünüz ki esniyir ve esnediği zaman bir ses çıkartır. Çünkü diyor kim o sesi çıkartarsa şeytan ona güler. Ve Peygamber sallallahu aleyhi ve sellem bunu İmam Bukhari rahimahullah bu hadisi rivayet etmiştir. Bakın Peygamber sallallahu aleyhi ve sellem Müslümanları şeytanın gülüşünden bile korunmalarını istiyor. Peygamber sallallahu aleyhi ve sellem istemir ki Müslüman olan kul şeytanın gülüşüne çevrilsin. Çünkü esniyen insan özünden aslı olmur. Hususen de yorgun olan insanın esniyir, çok esniyir. Esnediği zaman özünden aslı olur veya aslı olmadan bir ses çıkır. İnsan gerek o sesi çıkartmasın. Çünkü eğer o ses çıkarsa ağzından şeytan ona güler. Bakın askıran zaman askırdıkta insanın Allah'a hem demesinde bir hikmet vardır kardeşler. Ne için diyebilirsiniz ki biz askırdığımız zaman Allahu Teala'ya hem dedirik. Bu sual, herkes bu sualı verebilir. Ne için? Hikmeti nedir? Ne için biz askırdıktan sonra elhamdülillah deyirik? İmam İbnül Kayyim rahimahullah çok değerli, kızıldan kıymetli bir fayda zikredir. Bunun hikmetini zikredir. Deyir ki, İnsan diyor askırdığı zaman ona diyor fayda ve bir nimet ona diyor hasil olur. Çünkü diyor o askırdığı zaman insanın beyninde diyor toplaşıp cem olunan buharlar diyor çıkır. İnsanın beyninde toplanan cem olan buhar diyor askırdığı zaman çıkır. Eğer diyor insan askırmasa veya o buhar insandan çıkmasa o diyor insanda cürbecür müxtelif hastalıkların yaranmasına sebep olur. Ve ona göre diyor askırdıktan sonra elhamdülillah demektir. Hikmetlerdendir, edeblerdendir. Meşrudur buyurulup ki çünkü diyor askırdığı zaman insanın bedeninde diyor dehşetli bir titreyiş olur. Ve bu titremeden sonra beden üzvüleri salamat kaldığı için insana diyor Allah'a hemd etmesi buyurulur. Allahu Ekber.
Her bir kez bunu hissedebilir özünde. Askırdığı zaman bedende dehşetli bir titreyiş olur. Ve ona göre elhamdülillah deyip Allah-u Teala'ya hem sana edirik ki benim bedem üzvülerim sağ salamat şekilde yerinde, her organ öz yeri yerinde kaldığı için. Bakın kardeşler diyor. Dinimiz ne kadar güzel ve ne kadar ezemetlidir. Bize her halette birbirimize hayır dua etmeyimizi, askıran insanın Allah'a hemd etmesini, onun yanında onu eşiden insanın ona Allah sana rahmetme, rahmetsin demesini, bunun da cevabında ona Allah seni hidayetlendirsin, Allah senin halını ıslah etsin deyip cevap kaytarmasını. Görün dinimiz bizim birbirimize karşı olan edeb, ahlakı, değerlerimizi bize nece öğretir. Bütün bunlar ebes yere değil kardeşler. Bütün bu edebleri hayata geçirmemiz nihayetinde bizim özümüzün hayrimiz üçündür. Çünkü insan bu edeb ahlakları, bu edebleri ahlakları hayatında yaşayarsa o bir o kadar kamil, bir o kadar güzel ve bir o kadar Allah'ın dinini güzel şekilde yaşayan kullardan olar. Örnek olar başkalarına, numune olar. Allah'ın hakiki dost doğru kullarından olar. Allah'ın evi her şeyden de önemli, Allah'ın indinde sevilip seçilen kullardan olar. Çünkü bilmemiz lazımdır ki insanın Peygamber sallallahu aleyhi ve sellem'den soruşulanda ki insanların en çok cennete dahil olmalarının sebebi nedir? Peygamber sallallahu aleyhi ve sellem haber verir ki takvallah, Allah korkusu ve husnul huluk ve güzel ahlak insanın en çok cennete dahil olması için sebeptir mühterem Müslümanlar. Niye biz Müslümanlar bizlere bu kadar edebler, ahlaklar öğretilmişken Allah Teala'nın bize haber verdiği ve Peygamber sallallahu aleyhi ve sellemin bize haber verdiği bu kadar ahlak değerler, edebler varken bizler niye bunu yaşamayak? Bizler niye bunu öğrenmeyek? Bizler niye bu edeb ahlaklarla bezenmeyek? Çünkü bütün saydığımız bu edeb ahlaklar Müslümanların bezeyidir mühterem Müslümanlar. Bu Müslümanın bezeyidir. Bu edebler, ahlaklar boş yere değil. Eğer bir insan namaz kılar, oruç tutar, edebi ahlakı olmazsa o insan değersiz, kıymetsiz olar. Allah her şeyden önce Allah'ın eninde değeri olmaz. Niye ahlaksız olduğu için? Çünkü kulun Allah'la arasında olan ahlakı değerler var. Kulun kulla öz aralarında olan ahlakı değerler var kardeşlerim. Biz Müslümanlara üzerimize düşen borcumuzdur ki en birinci nöbede Rabbimize karşı edebli, ahlaklı olaq. Sonra da insanlar içerisinde birbirimize karşı edebli, ahlaklı olaq. Allah bizi edebli, ahlaklı kullarından etsin. Amin. Ve hemçinin sonra şeyh getirir ki hasteleri ziyaret etmek. Hakikaten bu da Müslümanın Müslüman üzerinde olan haklarındandır mühterem Müslümanlar. Nece de olmasın. Görün bu Müslümanın üzerinde olan hak olduğu kimi bunun üzerinde kurulan, bunun için verilen mükafat ve ecir o kadar da ezemetlidir mühterem Müslümanlar. Ona göre Peygamber sallallahu aleyhi ve sellem bir hadis-i şerifinde buyurur ki eğer kim bir hasta kardeşini seher ziyaret ederse akşama kadar 70 bin melek onun bağışlanmasını isteyen, eğer bir Müslüman öz hasta kardeşini akşam ziyaret ederse sehere kadar 70 bin melek onun bağışlanmasını isteyen. Allahu Akbar. Görün hasta ziyaretinin ezemeti, hasta ziyaretin fazileti ne kadar büyüktür. Ve hemçinin cenazeye katılmak yuyulmasında, onun namaz kılınmasında
ve onun bastırılıp torpağa təhvil verilmesinde, dəfn önündə iştirak etmekte hazır olmak. Bu da müsəlmanın müsəlman üzərində olan digər haqlarındandır. Və bunun da üzərində əzəmətli əcirlər vardır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, kim bir müsəlmanın cənazəsində namaz qılına qədər iştirak edərsə, şahidçilik edərsə, ona deyir, bir qirat vardır. Kim deyir, bir müsəlman qardaşını bastırılana qədər, onun cənazəsində iştirak edərsə, dəfn olunana qədər iştirak edərsə, şahid olarsa, hazır olarsa, ona deyir, iki qirat vardır. Sahabələr soruşurlar ki, وَمَلْ قِرَاتًا O iki qirat nədir, ey Allahın Rasulü? Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, iki əzəmətli dağ kimi. İki əzəmətli dağ kimi. Yəni, bir qirat bir əzəmətli dağ kimidir. Bir insanın cənazəsində namaz qılmağına qədər şahidçilik etməyin və namaz qıldıqdan sonra dəfninə qədər, dəfn olunub qurtarıb bitənə qədər orada iştirak etməyin sənə iki əzəmətli dağ qədər savab sənə nəsib olar. Və həmçinin başqa ədəblərdən də odur ki, məhcidə insan girdiyi zaman sağ ayaqla girib sol ayaqla çıxması. Və insanın evə girdiyi zaman, öz evinə girdiyi zaman salamla başlayıb, salamla çıxması. Və insanlar bugünkü günümüzdə evə girdiyimiz zaman çöldə dostlarımızın, yoldaşlarımızın yanında oluruq gözəl, ədəbli, əxlaqlı bir insan. Amma evə girdiyimiz, aləmizin yanına girdiyimiz zaman dönürük vəhşi şirə deyir şeyxlardan biri. Elə bir ev əhlini biz bir yırtıcı bir heyvan kimi görürük. Amma tam tərsi olmalıdır. Müsəlman olan insan, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur, Xayrukum xayrukum li əhlihi və ənə xayrukum li əhli. Sizin ən xeyirliniz ailəsi üçün xeyirli olandır. Mən də sizin içinizdədir ailəsinə ən xeyirli olanınızam. Və necə olur ki, mən dostlarımın içində, müsəlmanların içərisində, cəmiyyətin içərisində oluram ədəbli, əxlaqlı biri, amma evə girdiyim zaman dönürəm yırtıcı aslana. Sonra da deyirəm, mənim evimdə huzur yoxdur, rahatçılıq yoxdur, xeyir, bərəkət yoxdur, ədəb, əxlaq yoxdur. Necə olsun, sən evə yırtıcı heyvan kimi girirsən? Evə girəndə Peyğəmbər sallallahu aleyhi və səlləm bizə ədəbləri öyrədir. Ev əhlinə salam verərək gir ki, o ev əhlinə olan bərəkətlilik olar bu. Allahu Teala'dan ev əhlinə üzərinə bərəkət yağar. Evdə yemək yediğin zaman Bismillah de. Bismillah ilə ye. Bəli qardaşlarım. Ona görə bu şeylərə diqqət yetirməmiz lazımdır. Çünki şeytan bizi qoruyur. Necə qoruyur? Güdür daha doğrusu, astagfirullah, qorumur. Güdür. Güdür ki, biz neyse bir xata edəyək. Bizim getdiyimiz hər bir yolun başında, hər yerdə şeytan bizi güdür. Bizi xatalara salmalı istəyir. Bilirsiniz mi niyə? Çünki elə bir düşməndir ki, elə bir düşməndir ki, o bizdən intiqam almalı istəyir. İntiqam. Yəni, bizlərə sərhədimizdə bizə düşmən kəsilən erməni düşmənlərindən də pisdir. Erməni düşmənləri bizi bu dünyada bizi həlak eləmək istəyər. Öldürərlər ən çoxu. Amma şeytan bizim ölümümüzlə qalmır. Şeytan bizi ölənə kimi yaxamızı buraxmır və bizi günahlara vadar eləyir, günahlara salır və öləndən sonra da bizim cəhənnəmə düşməmizi istəyir. Necə olur ki, biz bütün bunları bildiyimiz halda bu şeytana fürsət verir. Ona buna imkan yaratırıq. Niyə? Allahu Teala Kur'an-ı Kerim'de neçə yerdə bizi xəbərdar edərək, buyurmur mu ki, İnneş şeytane lekum aduvun mubin. Həqiqətən şeytan sizin apaçıq düşməninizdir.
Daha biz apaçıktan öte neyi gözleyirik? Ondan da mı bir şiddetli düşman gözleyirik ki ona karşı özümüz siper alaq? Kardeşlerim, şeytandan büyük, şeytandan hileger, şeytandan daha böyle pis düşman olabilmez bizim için. Çünkü Allahu Teala onu bizim için o derecede düşman adlandırıp ona göre gerek özümüzü koruyak. Şeytan güdür bizi. Her yerde güdür. Mescide girerek ibadet etmek için. Mescitte ibadetlerimizi bile pozulması için çalışır. Ona göre edeblerdendir ki mescide girende şeytanın şerrinden sığınasan. Ki şeytanın hilesinden korunasan. Bu inan da kalmır. Görün ne derecede hile geldi ki. Mescitten çıkandan sonra da mescitte kazandığımız sevapların aradan kalkması için can atır. Yollara el atır ki mescitte kazandığım sevaplar mənim elimden çıksın. Ona da nail olmursa bizi mescitten çıkandan sonra haramlara sürükleyir. Ki bir haram olan yolları bizim kabağımıza çıkartır. Bugün günümüzde haram olan yollara düşmek çok rahatlaşıbdı kardeşler. Evveller haramlara düşmek çok çetin olardı. Haram işlemek çetin olurdu. Ama günümüzde haramlar etmek çok rahattı. Bak bu cihaz. Bu cihaz. İnternet. Televizyon. Evimizin içindedir evimizin. Bak bu cihaz bu balaca cihaz cibimizde gezdiririk. Sebepdir ki haramlara düşer. Bəli. Diyebilirsiniz kardeş bu cihazla biz xeyir elde edebilmərik. Elbette edebilirik. Eğer sen bu cihazı Allah'ın sevib razı kalmış olduğu şekilde kardeşin de dediği kimi Allah'ın sevib razı kaldığı yerlere xərcləsən, istifadə eləsən. O zaman şərə düşebilirsen, harama düşebilirsen ki Allah'ın sevib razı kalmadığı yerlerde istifadə eləyersen. Ona göre dikkatli olmamız lazımdır mühterem Müslümanlar.